Salam əziz şagirdlər, dəyərli kanalımızın izləyiciləri, bütün biologiya həvəskarları və həmçinin də əsasən də Respublika Fənn Müsabiqəsinin təbiət fənnindən 6-cı siniflə üzrə keçirilmiş ikinci turunda iştirak edən bizim sevimli şagirdlərimiz. Xoş gördük sizin hər birinizi bu yeni videomuzda. Bu günlərimiz isə Fənn Müsabiqəsinin təbiət fənnindən üzrə keçirilmiş Fənn Müsabiqəsinin keçi turunun suallarının izahını təqdim etməyə çalışacağım. Gördüyünüz kimi uşaqlar, şərtlər nədir burada? Şərtlər gördüyünüz kimi 1-5-ci suallar 3 bal dəyərindədir, 6-20-ci suallar 4 bal dəyərindədir, 21-25-ci suallar isə 5 bal dəyərindədir. Və deməli, belə deyək də, ona görə də siz bu sualların ballarını hesablayarkən hər bir sualın dəyərini burada mütləq nəzərə almalısınız. İlk sual gördüyümüz kimi ürəyin quruluşuna həsr olunmuş bir sualdır və burada deyir ki, uyğunlaşdırın. Baxırıq uşaqlar, biz gördüyümüz kimi burada deməli, ürək, ümumiyyətlə ürək haqqında nə bilirik? Bilirik ki, ürək deməli, uzununa bir ara kəsmə ilə, bax bu F ilə gördüyünüz burada nə olacaq? Ara kəsmə olacaq və biz bunu 5 rəqəmi ilə qeyd edəcəyik. Ara kəsmə ilə sol və sağ hissələrə ayrılmışdır. Bu tərəf isə sağ olacaq. Nəyə görə biz bu tərəfə sol deyirik? Üzbəyüz baxanda əslində onu sağ kimi görürük. Çünki o bizimlə üzbəyüz dayanmışdır uşaqlar və ona görə də biz bizim üçün sağ tərəf görün kimi görünən sol tərəfdir, sol tərəf kimi görünən isə deməli sağ tərəfdir. Və burada yuxarıda yerləşən hissələr bunlar nədir? Qulaqcıqlardır. Qulaqcıqlar. Aşağıda yerləşən hissələr isə nələrdir? Mədəciklərdir. Ona görə də burada nə deyir uşaqlar? Deyirik ki, sağ qulaqcıq hansına uyğun gəldi? Sağ qulaqcıq kaya uyğun gəldi. Sol qulaqcıq elə uyğun gəldi. Deməli, sağ mədəcik enə uyğun gəldi. Və deməli, sol mədəcik isə emə uyğun gəldi. Beləliklə də nə oldu? 1K, 2L, 3N, 4M və deməli, 5F A variantını buradan sizinlə seçdik. Funksiyalara təqdim olunmuş orqanları müəyyən edin. Qanı lazımsız maddələrdən təmizləyib. Buradakı orqanlardan baxırıq. Gördüyünüz kimi burada D ilə işarələnmiş orqanlar cütdür və aşağıda qarın boşluğunda yerləşir. Təxminən bel nahiyəsində. Bunlar nə ola bilər uşaqlar? Bunlar böyrəklər ola bilər ki, bunlar da qanı nə edəcəklər? Qanı təmizləyəcəklər. Deməli, bir nə olacaq? Bir D olacaq. Bu oldu bir. Sonra qidanın qida borusuna ötürülməsinə iştirak edir. Qidanın qida borusuna ötürülməsi ağız vasitəsilə həyata keçiriləcək uşaqlar. Yəni, bu ağız ola bilər. Deməli, məlumatları qəbul edir və təhlil edir. Məlumatların qəbul edilməsi və təhlil edilməsi beynin işidir uşaqlar. Bu da beyin ola bilər. Deməli, kəllə qutusunda gördüyünüz kimi yerləşir. Və havanın ağciyərlərə daxil olması və xaric olmasını asanlaşdırır. Bu isə, bax, burada deməli, döş boşluğu ilə qarın boşluğu arasında yerləşən diafragma ola bilər. Və ona görə də bu da olacaq. Deməli, bu da C olacaq. Yəni, 4 də oldu C. Beləliklə, 1D, 2B, 3A, 4C-nin olduğu variant. Yenə də hansı variantdır? A variantı olacaq. Buxarlandırma üsulu ilə hansı qarışığı ayırmaq olar? Mən bu sualı düzünə qalsa bir qədər fərqli qoyardım uşaqlar. Çünki burada buxarlandırma üsulu ilə hansı qarışığı ayırmaq olar deyəndə, iki qarışığı burada buxarlandırma üsulu ilə ayıra bilər. Gəlin, əvvəlcə hansıları ayırmaq mümkün deyil, bunlara baxaq. Bitki yağı ilə suyu buxarlandırma ilə ayırmaq olmuş uşaqlar. Çünki bitki yağı suyun üzərində yığılır. Çünki o yüngül sudan bildiyiniz kimi suyun üzərində olur və buna görə də suyun buxarlanmasının qarşısını alacaq və ona görə də buxarlanma ilə ayırmaq olmayacaq. Etil spirti ilə suyu yerində buxarlanma üsulu ayırmaq mümkün deyil. Çünki həm spirt, həm də su buxarlanma qabiliyyətinə malikdir. Ona görə də mümkün olmayacaq. Amma xörək duzu və qum və su və qumun su ilə qarışığında hər ikisindən buxarlandırma üsulundan istifadə etmək olar. Mənim fikrimcə, mən düşünürəm ki, burada yalnız buxarlandırma üsulu ilə hansı qarışığı ayırmaq olar və yaxud da ki, deməli, belə deyək də, əsasən hansını buxarlandırma üsulu ilə ayırmaq olar kimi qoyulsaydı sual, mən burada cavabı A variantı olaraq seçərdim. Amma ümumiyyətlə isə qum və suyu da bildiyimiz kimi buxarlandırma üsulu ilə ayırmaq mümkündür. Düzdür, qum və suyu əsasən süzmə üsulu ilə ayırırlar uşaqlar, amma ümumiyyətlə belə götürəndə bu üsulu bura tətbiq etmək mümkündür. Hər birinin kütləsi 10 qram olan 6 ədəd kürəni şəkil 1-dəki menzurkaya saldıqda suyun səviyyəsi şəkil 2-dəki kimi olmuşdur. Şəkil 1-də gördüyünüz kimi 30 deməli, kub santimetrdirsə əgər suyun həcmi, şəkil 2-də gördüyünüz kimi 55-ə qalxmışdır və
55-dən 30-u çıxsaq, V bərabər oldu nəyə? V bərabərdir 30 kub santimetr. Üzr istəyirəm, 30-u çıxdıq, qaldı demək 25 kub santimetr. Yazım. Oldu nə qədər? Oldu 25 kub santimetr. Və indi inşallah bizə lazımdır ki, 6 ədəd kürənin hamısının kütləsini tapaq. O zaman da M bərabər olacaq 6 vurulsun 10, bu da bərabər olacaq 60 qram. Və bizim də düsturumuz nə idi? P bərabərdir M bölünsün V. Burada M-in yerində nə var? Bizdə M-in yerində 10 qram var uşaqlar. V-nin yerində isə nə durur? V-nin yerində isə 25 deməli kub santimetr durur. Və biz də deməli 60 qram, 60 da 25 kub santimetrə bölsək 2,4 qram bölünsün kub santimetr cavabını buradan tapa bilərik. Cavab olacaq D variantı. Etna vulkanı hansı ölkədə yerləşir? Bəlkə də çoxumuz belə deyək də hələ bu bölməyə, bu mövzulara gəlib çatmamış uşaqlar, amma ümumiyyətlə isə Etna İtaliyadan yerləşir. Deməli, Azər sağa sola baxdı, qaçmaq qərarına gəldi və qaçaraq dostlarının yanına getdi. Azərin bu işləri görə bilməsi üçün hansı sistemlərin birgə işləməsi vacibdir? Ən doğru cavabı qeyd edək inşallah. Təbii ki, burada mütləq sümük sistemi iştirak eləməlidir. Çünki bizim bədənimizi hərəkət elətdirən nədir? Sümük sistemidir. O sümüklərin hərəkətə gəlməsini təmin edən də təbii ki, nədir? Əzələ sistemidir. Əzələ sistemini seçəcək inşallah. Bir də bu iki orqanlar sisteminin, yəni əzələlərin ümumiyyətlə yığılması və boşalması üçün sinir sistemindən bura nə gəlməlidir? Əmirlər gəlməlidir. Ona görə cavab olaraq 2, 3 və 4-ü götürürük. Yəni A variantını burada seçirik. Qrafikdə A, B, C, D, Y hərfləri ilə adlandırılmış orqanlardan keçən qanın tərkibindəki oksigenin miqdarı göstərilmişdir. Hansı hərflə göstərilmiş orqan ağciyər ola bilər? Biz sizinlə nə bilirik inşallah? Bildiyimiz kimi ağciyər ümumiyyətlə qanın oksigenlə zənginləşdiyi bir orqandır. Deməli, burada oksigenin miqdarı nə deməlidir? Artmalıdır. Qanda oksigenin miqdarı artmalıdır. Və burada da artımla göstərilən ancaq hansı hissədir? Ancaq B hissəsidir. Ona görə biz sizinlə burada cavabı B olaraq seçirik. 8-ci suala gəlmək uşaqlar deyir ki, soyuq qanlı canlıdır. Bədəni pulcuqla örtülüb, yumurta qoymaqla çoxalır, sabit bədən temperaturu olmur, quru dəriyə malikdir. Təyin edici açardan istifadə edərək canlını müəyyən edin. Baxırıq, xəzi varmı? Xəzi yoxdur uşaqlar, gördüyünüz kimi bədəni pulcuqla örtülüb. Deməli, xeyr cavabını seçirik. Xeyrə getdik. Lələkləri varmı? Xeyr yoxdur, pulcuqları var. Quru dərisi varmı? Quru dərisi gördüyümüz kimi var uşaqlar. Burada bəli cavabını seçiriksə, cavabımız nə olacaq? Cavabımız C olar. Əgər biz burada deməli pulcuqları seçmək, pulcuqları varmı sualına bəli cavab vermək istəyirsə, o zaman quru dərisi varmı? Yox cavabı verməlidir. Burada isə gördüyümüz kimi quru dərisi olduğuna görə deməli biz bu cavabı seçə bilmərik. 9-cu sualda deyilir ki, düzgün bəndi müəyyən edin. Quruluş uyğunlaşmaları və davranış uyğunlaşmaları. Ördəklərin ayaq barmaqlarının aralarında üzmə pərdəsinin olması bu nədir? Quruluş uyğunlaşmasıdır. Canavarlar sülh halında ov edirlər, bu isə nədir uşaqlar? Bu isə davranış uyğunlaşmasıdır. Pələnglərdə ovlarını tutmaq üçün güclü çənələr və pəncərlər var. Quruluş uyğunlaşmasıdır. Amma okean tısbağlarının küyə şəkili ətrafları olub, bu davranış uyğunlaşması deyil. Ona görə də buna nə qoyduq? X qoyduq. Yəni cavabımız əslində A-dır burada. Kaktusun tikən şəkilli yarpaqları var, quruluş uyğunlaşmasıdır. Həşəratla tozlanan bitkilərin çiçəkləri rəngarəng olur. Bu da quruluş uyğunlaşması uşaqlar. Ona görə burada X qoyduq. Hörümçəklər ovlanı tutmaq üçün tor qururlar. Bu bir davranışdır. Çubuq böcəyi mühitə uyğun maskalanır. Bu isə deməli quruluşdur. Ona görə burada doğru cavabımız nə olacaq? A variantı olacaq. Düzgün fikirləri seçin. Xəstə insanlar öskürdükdə və ya asqırdıqda içərisində patogenlər olan su damcıları ətrafa yayılır və sağlam adamın həzm orqanlarına daxil olaraq onu da xəstələndirir. Həzm orqanlarına yox, hansı orqanlarına olmalıdır uşaqlar? Tənəffüs orqanlarına olmalıdır. Yəni burada tənəffüs orqanlarına daxil olmalıdır. İçməli su hövzələrinə çirkab suları qarışdıqda patogenlərlə yoluxma halları baş verə bilər ifadəsi burada doğru olacaq. Patogenlər həşəratlar vasitəsilə də yayıla bilir. Məsələn, ağcaqanad vasitəsilə yayılan malariya xəstəliyini biz sizinlə bilirik inşallah. Bu da doğru variant olacaq. Ona görə də burada B və C variantları doğrudur. Məişət tullantılarının yaşayış yerlərindən kənarda açıqlıqda. Burada uşaqlar baxın, kənarda yerləşməsi bu doğrudur, amma açıqlıqda yerləşərkən o zaman patogen mikroorqanizmlər havaya yayılır və hava vasitəsilə də
rahatlıqla digər yerlərə deməli yayıla bilər. Yəni onların qarşısını almaq yolları deyildir bu. Çörək bişirmək üçün çörəkçi 3 qab götürüb. Və soruşur ki, 1 saatdan sonra həmin xəmirlərdən çörək bişirib. Hansı qabdan götürmüş xəmirdə bişirilən çörək yüngül və yumşaq olar? Baxırıq uşaqlar, birinci qaba un, duz, şəkər və maya göbələyi əlavə edir və isti yerə qoyur. Bu cavab bizdə nə olacaq? Bu cavab bizdə doğru olacaq. İkinci qaba baxırıq uşaqlar, deməli un var, duz var, şəkər var, amma maya göbələyi olmadığına görə xəmir qabarmayacaq. Qabarmasa da xəmir yumşaq olmayacaq. İçi necə olacaq uşaqlar? İçi ağır olacaq xəmirin. Deməli ona görə burada maya olmadığına görə bu səhv oldu. Qaba un, duz, şəkər və maya göbələyi qoyub, amma burada nə qoyub uşaqlar? Soyuq yerə qoyub, ona görə bu da yanlış olacaq. Və ona görə biz sizinlə hansı cavabı seçirik? Yalnız birinci, yəni A variantı seçirik. 12-ci sualda deyilim. A, B və C maddələrinin ərimə və qaynama temperaturları cədvəldə verilmişdir. 19 dərəcə Selsi temperaturda hansı maddələr maye haldadır? 20 dərəcə Selsi uşaqlar bu deməli birinci maddənin ərimə temperaturudursa, deməli o 1 dərəcə aşağı temperaturda, yəni 19 dərəcə Selsidə bərk halda olub, ona görə də bu variantı götürə bilmərik. B variantına baxaq. Mənfi 10 dərəcə Selsidə deməli bu maddə gördüyünüz kimi əriməyə başlayır uşaqlar. Mənfi 10 dərəcə Selsidə. Müsbət 5 dərəcə Selsidə isə artıq deməli qaynama temperaturudur. Deməli 19 dərəcə Selsidə bu artıq buxar halındadır uşaqlar. Ona görə də bu cavabı da seçə bilmərik. 18 dərəcə Selsidə əriməyə başlayan bir maddə 19 dərəcə Selsidə təbii ki nə olacaq? Maye halda olacaq. Eyni zamanda 90 dərəcə Selsidə qaynamağa baş verən belə deyək də, bu qaynaması baş verən bir maddə təbii ki 19 dərəcədə nə olacaq? Yəni 18 dərəcə ilə 90 dərəcə arasında o maye halında olacaqdır. Ona görə burada cavabı yalnız C, yəni B variantını seçirik. Suyun hal çevrilməsinin sxemi verilmişdir. Gördüyünüz kimi uşaqlar, burada bu hansı haldır? Bu maye haldır. Çünki gördüyünüz kimi burada maddələr arasında, molekullar arasında, zərrəciklər arasında nələr vardır? Deməli, boşluqlar vardır. Deməli, bu amma çox da böyük deyil. Deməli, bu maye haldır. Bu isə hansı haldır? Bu isə qaz haldır. Maye haldan qaz halına keçmək üsulu isə nədir uşaqlar? Buxarlanmadır. Və buxarlanma zamanı zərrəciklər arasında olan məsafə nə etmişdir? Artmışdır. Ona görə cavab olaraq 1 və 4-ü seçirik. 14-cü sualda deyilim. Bu sual səhvləmizə dərsliyimizdə var idi uşaqlar. Yəni, və yaxud da ki, ən azından bundan oxşar bir sual var idi. Müxtəlif temperaturlu A, B və C cisimləri bir-birinə toxundurulur. Cisimlərin birindən digərinə istinin ötürülməsi istiqaməti oxlarla göstərilir. Cisimlərin temperaturlarını müqayisə edin. Burada uşaqlar gördüyümüz kimi, B cismindən həm A-ya, həm də C-yə istilik ötürülür. Deməli, biz də bildiyimiz kimi istilik həmişə çox olduğu yerdən az olduğu yer, yəni istidən soyuğa doğru ötürülür. Deməli, uşaqlar, burada B-nin temperaturu bunların hər ikisinin temperaturundan nədir? Çoxdur. Yəni, T, B ən böyükdür. Ən böyükdür. İkinci baxırıq uşaqlar A-dan C-yə ötürülür, amma C-dən heç birisini ötürmür. Deməli, burada ən aşağı olan nədir? Ən aşağı olan T, C-dir. Yəni, T, B böyükdür T, A-dan, o da böyükdür T, C-dən. Yəni, ən aşağı olan C-dir. Deməli, A, B-dən aşağıdır, amma C-dən yuxarıdır. Çünki A-dan C-yə gördüyümüz kimi istilik ötürülə bilir uşaqlar. C-dən isə heç birini ötürülə bilmir. Deməli, ən aşağı temperatur C-dədir. Ona görə biz sizinlə burada T, B böyükdür T, A, o da böyükdür T, C variantını seçirik. Cismin müstəvi güzgüdəki xəyalı necə olacaq? C cisim, G müstəvi güzgü, X isə xəyal olarsa uşaqlar. Biz sizinlə nə bilirik? Biz sizinlə bilirik ki, güzgü həmişə bir cismin xəyalını əks istiqamətdə göstərir. Ona görə güzgü əksi deyirik. Biz məsələn, bizim üzümüzdə kimi, yəni simetriyada belə düşünürük. Məsələn, gözlərimiz bir-birinin güzgü əksidir. Və yaxud da ki, məsələn, qaşlarımız bir-birinin güzgü əksidir və s. bu şəkildə götürürük. Ona görə uşaqlar, əgər belə deyək də, bu bizim cisimimiz bu şəkildədirsə, o zaman biz onun xəyalını bax bu şəkildə çəkməliyik. Yəni tam əks alınmalıdır. Ona görə burada deməli
D variantının götürəcəyik. Hansı ifadələr doğrudur? Gəlin əvvəlcə bir şəklə baxaq. Gördüyünüz kimi burada X qara bir nöqtədir. Amma deməli xromatoqrafiya kağızından istifadə olduqda gördüyünüz kimi orada rənglərə ayrılmışdır uşaqlar. Rənglərin yayılması baş vermişdir. Və deməli əslində bu nə cür bir maddədir? Bu qarışıq bir maddədir. X qarışıq maddədir seçilsə, deməli saf maddədir ifadəsi yanlış olacaq. A maddəsi B və C maddələrinə nisbətən süzgəc kağızında daha sürətlə yayılır ifadəsi yanlış olacaq. Çünki gördüyümüz kimi A maddəsi burada çəkilmiş çizgiyə ən yaxındır. Deməli o daha zəif yayılır. C maddəsi isə ən uzaqda olduğuna görə ən sürətlə yayılan o olacaq. Ona görə də sizinlə nəyi seçirik? Birinci və dördüncünü seçirik. Yəni B variantını seçirik. 17-ci suala gəlmək baxaq. Deyir ki, otaq temperaturunda olan yarım stəkan suya bir qədər kalium nitrat əlavə edildikdə onun bir hissəsi suyun dibinə çökür. Hansı hallarda duz tam həll ola bilər? Biz sizinlə doymuş məhlullardan danışmışdı uşaqlar və doymuş məhlullarda bildiyimiz kimi əgər biz hər hansı bir maddə tez doyursa və orada maddənin artıq hissəsi qalırsa, biz orada həllədicinin miqdarını artırmaqla bilirsiniz ki, yerdə qalan həll olmamış maddəni də orada həll eləyə bilərik. Deməli, nə edə bilərik? Qaba kifayət qədər su tökməklə birinci bundan ayrıla bilərik. İkincisi, kalium nitratla dərsliyimizdə bir cədvəl var uşaqlar. Yadınıza çıx, xörək duzu və kalium nitratı müqayisə eləmişlər və orada gördüyünüz kimi temperatur artdıqca kalium nitratının həll olma dərəcəsinin kəskin şəkildə artdığı müşahidə olunurdu. Və ona görə biz sizinlə burada nəyə seçirik uşaqlar? Məhlulu qızdırdıqda da biz buna nail ola bilərik. Amma məhlulu soyutduqda əksinə proses nə olacaq? Proses getdikcə yavaşacaq və əksinə həll olma daha da azalacaq. Ona görə də 1 və 2-ni, yəni D variantını buradan seçirik. Tükənməyən enerji təbii ehtiyatlarını seçirik. Bu nə olacaq uşaqlar? Külək olacaq təbii ki, bir də günəş enerjisi olacaq və oldu 2 və 4 A variantını seçdik. Müxtəlif tullantıların torpaqda tamamilə məhv olma müddəti eyni deyil. Ən gec məhv olan tullantı hansı bənddə düzgün vermişdir? Təbii ki, bu nə olacaq uşaqlar? Təbii ki, bu plastik kütlə olacaqdır. 20-ci sualda deyilim. Doğru fikri müəyyən edin. İntensiv yağışlar torpaq sürüşməsini zəiflədir. Əksinə, intensiv yağışlar yağdıqda o torpağı yuyur, aparır və torpaq deməli, boşaldığına, yumuşaldığına görə daha da sürətlənməsi artacaq. Bu yanlış oldu. Meşələrin qırılması atmosferdə karbon qazlarının artmasına səbəb olur. Bu təbii ki, doğru olacaq uşaqlar. Nəyə görə? Çünki meşələr bilirik ki, karbon qazından istifadə edərək fotosintez həyatını həyata keçirən yaşıl bitkilərlə zəngindirlər və burada əgər yaşıl bitkilər biz məhv ediriksə, o zaman atmosferdə o toplanmış karbon qazını istifadə edəcək bitkilər azalmış olur və nəticədə karbon qazının artması baş verəcək. Ona görə də deməli, bu doğru olacaq. Mərmər maqmatik mənşəli suxurdur. Mərmərin metamorfik suxur olduğunu biz sizinə bir uşaqlar. Ölkəmizdə ən hündür palçıq vulkanı Qarabağda yerləşir. Ölkəmizdəki əsas palçıq vulkanları və bunların içərisində ən hündürləri Abşeron rayonu ərazisində yerləşir uşaqlar. Təqdim olunmuş qida şəbəkəsində hansı canlılar arasında daha qida uğrunda rəqabət daha güclü olacaq? Və biz sizinlə burada baxırıq və görəcəyik ki, hansılar eyni qida uğrunda rəqabət aparırlarsa, deməli, onlar arasında da daha güclü rəqabət olacaqdır uşaqlar. Baxırıq, burada gördüyümüz kimi, bitki uğrunda birinci, ikinci və üçüncü canlılar üçü də rəqabət aparırlar və gördüyümüz kimi onlar arasında rəqabət daha çox olacaq uşaqlar. Birinci canlı uğrunda ancaq ikinci canlı rəqabət aparır. İkinci canlı uğrunda da ancaq beşinci canlı rəqabət aparır. Üçüncü uğrunda dördüncü, dördüncü uğrunda isə beşinci rəqabət apardığına görə burada ən güclü rəqabət məhz bitki üzərində gedəcək uşaqlar. Yəni, birinci dərəcə konsumentlər arasında rəqabət daha güclü gedəcəkdir. Ona görə də A variantını seçdik. Cədvəldəki məlumatlardan istifadə edərək ikinci konsumentin ilkin konsumentlə qidalanması zamanı enerji itkisi nə qədər faizlə nə qədər olmuşdur? Enerji itkisi deyir uşaqlar. Enerji itkisi. Gördüyünüz kimi burada otdan qoyuna, qoyundan da canavara ötürülmüş enerji nə qədərdir uşaqlar? 120 min kilojouldur. 120 min kilojouldur. Və bu biz ondan bir öncəki halqaya baxacaq uşaqlar. Bu 120 min, deməli 1 milyonun neçə faizdir? 1 milyonun 12 faizi olacaq. Yəni siz əgər 1 milyonu
100% kimi qəbul edəsən uşaqlar 120 min neçə faiz olacaq? X olacaq. X də bərabər olacaq 120 min vurulsun 100, bölünsün nə? Bölünsün 1 milyon. Buradan bu 2 sıfır buradan getdi. Bu 4 sıfır da buradan getdi. Qaldı neçə faiz? Qaldı 12 faiz. 12 faiz. Bu 12 faiz canavara ötürülmüş enerjidir. Bəs nə qədəri itib? Ümumilikdə 1 milyon burada 100% təşkil edirsə uşaqlar, 100%-dən cəmi 10% keçibsə, 100-dən 12-ni çıxırıq və tapırıq ki, 88% enerji nə eləyib? Enerji növbəti canlıya, daha doğrusu bu arada itmişdir. 88% itmiş, 12% isə növbəti canlıya, yəni canavara keçmişdir. Şagird plastilindən 5 hidrogen və 2 oksigen molekulunun modelini hazırladım. Sonra isə bu modellərdən istifadə etməklə su molekulunun modellərini düzəltdim. Şagird bu modellərdən istifadə etməklə ən çox neçə su molekulu modeli hazırlaya bilər, hansı atomun modelindən artıq qalacaq. Gəlin baxaq uşaqlar, bildiyimiz kimi hidrogenin tərkibində 2 hidrogen atomu vardır. Eyni zamanda oksigen molekulunun tərkibində 2 oksigen atomu vardır. Yəni biz bunları bu şəkildə göstəririk uşaqlar. Yəni səsə belə göstərmişdik. Deməli, əgər 5 dənə hidrogen molekulu hazırlayıbsa, 5-i vururuq 2-yə, tapırıq ki, 10 dənə hidrogen nəyə vardır? Atomu vardır. 10 hidrogen atomu vardır. Əgər 2 dənə də oksigen atomu hazırlayıbsa, o zaman 2-ni də vururuq 2-yə və tapırıq ki, 4 dənə də nə vardır? 4 dənə də oksigen atomu vardır. Oksigen atomu. Və bizə nə deyir? Deyir ki, şagird bu modellərdən istifadə etməklə ən çox neçə su molekulu düzəldə bilər. Suyun molekulu isə nə idi uşaqlar? H2O. Yəni, burada nə var idi? Bir dənə oksigen var idi. İki dənə nə var idi uşaqlar? İki dənə də hidrogen var idi. Düzdürmü? Baxır uşaqlar, gördüyünüz kimi bizim cəmi 4 oksigenimiz varsa, deməli cəmi 4 dənə su molekulu nəyə bilər? Hazırlaya bilər. Bu 4 su molekuluna 4-ü 2-yə vursaq, 8 dənə hidrogen sərf olunub. Deməli, ondan 8 dənəsi istifadə olunub. 2 dənə hidrogen molekulu isə nəyə edib? Artıq qalıb. Ona görə cavabımız nə olacaq? 4 dənə deməli, su molekulu yarandı. A, B nə oldu uşaqlar? Hidrogen molekullarının sayı artıq qaldı. Ona görə də A variantını buradan seçirik. 24-cü suala gəlin baxaq aşağıda. Deyir ki, şəkildə göstərilmiş elektrik dövrəsində yalnız M açarı qapansa neçə lampa yanar? B burada nədir? B burada batareya düşəlir. Əgər biz sizinlə batareyadan çıxan belə deyək də, enerjini bu şəkildə götürsək, yəni enerji həm bu tərəfə gedə bilər aşağıda, həm də eyni zamanda bu tərəfə gedə bilər gördüyünüz kimi. Deməli, bu tərəfə doğru geçsək və burada açarı biz qapasaq uşaqlar, qapasaq. Birinci lampa, ikinci lampa, üçüncü lampa və dördüncü lampa nə edəcək? Yanacaq. Amma, deməli, bu açardan çıxıb belə deyək də, uşaqlar, sağ tərəfdə gedərkən, sağ tərəfdə gedərkən uşaqlar, o zaman nə olacaq? O zaman K açarı açıq olduğuna görə bu lampalardan keçməyəcək. Bunların heç birisindən elektrik enerjisi keçməyəcək. Burada isə N açarı açıq olduğuna görə bu tərəfə enerji getməyəcək. Ona görə də sayırıq 1, 2, 3, 4 dənə deməli, lampa burada nə edəcək? Yanacaq. Və 25-ci sual baxış uşaqlar. Deyir ki, xəritə sxemə əsasən rəqəmlərlə göstərilən litosfer tavalarının adlarının düzgün verildiyi bəndi seçin. Bu, bildiyimiz kimi uşaqlar, Ərəbistan litosfer tavasıdır. Azərbaycanda yerləşdiyi, deməli, daha doğrusu Azərbaycan onun sərhədində yerləşir bilirsiniz ki. Və deməli, bu tərəf olacaq Filippin. Bura Filippindir. Bu isə Nazca olacaq. O zaman cavab olaraq C variantını seçdik. Beləliklə, uşaqlar, bugünlərim sizə Respublika Fənn Müsabiqələrinin təbiət fənni üzrə keçirilmiş ikinci turunun suallarını, 25 sualını izah etməyə çalışdım. Ümid edirəm ki, izahlar sizə aydın olmuşdur. Ümid edirəm ki, hər biriniz bunu çox yüksək səviyyədə yazmışsınız. Çünki suallar birinci turun suallarına nisbətən xeyli asan suallar idi. 5 ballıq suallar düzü daha düşündürücü və çətin suallardı. Amma yerdə qalanlarını bir qədər imtihana ciddi hazırlaşmış, daha doğrusu müsabiqəyə ciddi hazırlaşmış şagirdlərin hər birinin yaza biləcəyindən və ya da ki, yazdığından əminim. Hər birinizə uğurlar arzulayıram uşaqlar. Uğurlarınızı bizimlə bölüşməyi unutmayın və xoş xəbərlərinizi gözləyirəm. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə qədər.